belə-belə deyəsən mənə həvəsə var. Bu bir tamaşadır sinema, qəribə dağdı var yataqxana. Xoş gördü bu bizim yataqxana. Öz qucağın açıb o hər bir insana. Şəhərli kəndli sakinləri, min arzuyla yaşayan gəncləri. Bir qul hərsi, bir kitab dəlisi, bir dəliqanlı. Baş bəlalı birisi macera axtarışında hər saat. Bir cəsariyyə burada vardır komendant. Hey! Yataqxana, yataqxana, maraq qatırıq biz hər bir ana. Yataqxana, yataqxana, biraz da yaxın əyləşin ekrana. Az, mənə bax. Deyirəm, bəlkə durub yeri yığışdırasan. Kim az? Mən? Yox, nənəm. Yığışdırmıram, sən nənə. Deyirəm, dur yeri yığışdır. Ay, qız, sən mənə əmr edə bilməlisən. Yığışdırmıram. Az lazım olsa əmr eləyərəm. Deyirəm, dur yeri yığışdır. Get işinlə məşğul. Mən başımı xarab edirsən, səni burada yolaram. Dur yeri yığışdır. Duxum çatmaz. Duxum da çatar, dezdirantım da çatar. Dur. Ay, qız, yığışdırmıram da, sənə nə? Öz yerimdə özüm bilərəm. Gec işinlə məşğul ol. Dəhşət. Allah, Laləsi, səndən min qat yaxşı idi, min qat. Bilmədim qədrini. Lalə kimdir az? Kitabxanadakı Fritə. Hə, onu deyirsən. Sən deyir ki, ondan geri qalmırsan çuşqalıqda. Aa, mənə bax, az ağlın elə böyle getməsin, ha? Mən başımı xarab eləməm, mən başımı xarab eləməm. Neyəcəksən? Yolaram az səni mən, yolaram mən səni. Az, nə qarşısınız, az, nə qarşısınız, ha? Səsiniz götürməyə tıxanı. Nə qışqırsınız, az, nə qışqırsınız, az? Bu dəqiqə Məmməd gəlib hamızı jimlətdirəcəyə burada. Gəlsin də, gəlsin görsün gətirdiyi qız nədir. Sən nə qışqırsan otağa girib? Nədir səsi var, yüksəldirsən sən? Çıx çölə görüm, əsəblərlə oynama. Az, mənə bax, az, adını da bilmirəm, az, sevinç, mənə bax, ha? Nə qışqırsan, az, bax, yaxşı gəldi, veçdim bura. Bax, elə qışqırırsan ki, nə olub, ha? İki gündür gəlmişsən bura. Görmürsən, qoq mən atır. Az, atır, atır da, nə? Səpən dağıldı. Yaxşı. Yaxşı, qoq Məhməd gəlsin, hamısını Məhmədə deyəcəm. Gəlsin də, ha? Bu da mənim soxsam olum da, az mən bura gəlməsəydim. İndi bu, mənim zeyn... Başqa dönərəm, ha? Zeynəbim səni yolmuşdu. Başında bir dənə türk qanı, olur, keçər. Çıx çölə. Novruz bayramında geyib, kosa gəzəl işləyirdim. Bax, sən nəyə gəldin, sən nəyə gəldin, dün kimi bunu yolacaqdın, başında bir tük qoymayacaqdın. Gəl, yox, gəl, duxun çatırsa gəl. Buna bax, qışqır, sən la, sən eləmə, sən dur qıraqda. Qoy gəlsin, niyə buraxmırsan, qoy gəlsin, gəl, gəl, yox. Buna bax, dur qıraqda, bu dəqiqə özüm 12 cıracam, ha. Mənə, qışqırma, ha. Çıxın çölə, çıxın çölə ikinizdən. Buna bax, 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 öz gördümə sən dar, bax, buna bax, ha. Sən Allah, mən sikim çuşqa deyiləm, mən qlamurdun qızam. Səsin başıma ağırıqdır, çıx çölə, çıx, tez, tez, tez otağını tərk elə, çıx. Çıx demirəm. Az, mən gördüm, çıx demirəm. Səhər tezdən nə durub qaça-qaça gəlmişsən bura, bilmirəm də daha mən. Hələ, özün demədin ki, səhər tezdən durub gəlib pulu alarsan. Gəlmişəm, pulum almadı. Arada bu vaxt yox da. Əha, bu vaxt yox, yox, ey. Mən pulumu ver, çıxıb geyirəm. Səhər hələ indi açıb, heç kim yox deyim. Mən sənə haradan pul verim? Mən sənə onu söz gələşi demişəm də. Daha süb namazından deməyim gələyəm. Hələ, eşdirsən mən. Mən gecəni yatmamışam, səhərə kimi oyaq qalmışam. Bax, 4-də 1 durmuşam, 5-də 1 durmuşam, 6-da 1 durmuşam, 7-də də durub habra gəlmişəm, mən səndən artıq pul istəyirəm, mən pulumu ver, çıxım, geyim də, yoxsa qarğış eləyərəm Allah haqqısa. Ələ, ki, kişisən ola, 500 ola, nə qarğış ola, heç özünə sıxışdırırsan onu sən, hə? Qarğış eləməsən də, eşdirsən mən, qarğış eləməsən də, o birisi klientlər var, hansı ki, o birisi korpusdan sağa yığmışam, ha?
Bax, olan hamısını əyağını kəsərəm abdan bərəkədə. Bax, sonra. Gəl, bax, iyi də bax. Baxsı, üstündə sonra verəcəm sən. Duxun nədir verməyəsən, duxun nədir verməyəsən. Amma klientlərlə işin olmasın ha. Amma mən deyirəm sən. Abi, çörək qabında abdan göt, hər dəfə gələndə bilə əlimə dəyək. Hələ, bəzə isim qoymuşam mən buna, hə? Sonra həndə üç gündə saltındır. Heç utanıb qızarırsınız? Yerə girirsiniz? Yekə qızlarsınız, hə? Sizin taylarınız ailə uşaq sahibidir. Bu nə bir abırçılıqdır? Niyə qırırsınız bir-birinizi? Səbəb nədirsə mənə də deyin, mən də bilim. Neyini mi, Məhməd dayı? Görmürsünüz, səhərdən hücum eləyir üstümə. Zeydan, düz deyir mi? Yox, Məhməd dayı, oğlum, mənim bir şey yoxdur. Sən atanla danışdı. Dedim ki, Zeynəb yaxşı qızdır. O oxusun, savadını artırsın. Sonra ərə gedərsən, tələsmə! Sən neynədin? Hə? Mən sənin bu cıvız canını dədənin əlindən aldım. Sən neynədin? Olar deyim. Məhməd dayı, vallahi mən işin eləmədim. Durmuşam, durub oturub yerin içində. Deyirəm, dur yeri yığışdır. Başda da haki qoparıb üstünə qışdır. Az! Yalana danışsan az burada. Məhməd dayı, səhər tezdən gözlərimə tuş vururam. Səsini alıb başına. Bilmirəm, məndən nə istir bu. Otağı yığışdırırsınız, ya yığışdırmırsınız, bunun mənə dəxli yoxdur. Bu sizin öz işinizdir. Özünüz bilərsiniz. Amma o ki qaldı saç yoldu məsələsinə. Bir də eşitsəm, bilsəm, göz yaşlarınıza baxmadan, yataqxanadan qovacam sizi. Səni də Zeynəb, atana zəng eləyəcəm, şikayətimi bildirəcəm. Qoy gəlib səni burdan aparsın, versin ərə. Yox, yox, Məhməd dayı. Eləməyəcəm, söz verirəm, bir də eləməyəcəm. Nə desəz, onu eləyərik, yaxşı. Sevinç, bu dediklərim sənə də aiddir, ha. Bildin? Başüstə. Bir də belə şeylər görməyim. Eşitməyim. Necə dost tanış, gecə gündüzlər keçirib yan yana. Bu məkanda adı da yataqxana. Nə təhər rahat adamsan, ey. Qaqa, başa dörüm. Deyirəm, görəsən bu Məmməd buna nə dedi? Qaqa, Məmmədin nə dediyini bilmirəm, amma sən nə əcəb çıxıb gəldin? Mən gəlmirdim, ha. Məmməd məni Tüqovan kimi qovdu. Madil cənimə burdan. Dedim ki, əvvəs mən ayırmağa gəlmişəm də. Dedi, ayırdı. Dedim, hə. Dediyində cəhənnəm olur burdan. Sən öyü yaxşı qutarmısan. Yoxsa elə təxminən 90-da zaddaydı. 90-da zadda nədir? Hə, səcimi deyirəm də. Hə, ye qaqa. Öz də. Şünü babamın yorunlarında olsun təzə çinmişdim dənə. Yoxsa indi qan tərəbatacı idim. Deyirəm, yaxşı səni arada bir zorla da olsa hamama göndərdi. Yaxşı, yaxşı. Yenə başdı mənə başından böyük-böyük danışmağa, hə? Hədə? Hə, mən hər gün dış qəbul edən adam olmuşam, ey. Dış yox, duş. Ha? Duş. Dış. Mən su tökürləyə burdan. Hə. Hə, pozdur. Şəhərə gələndən biraz tənbəlləşmişəm, mənə ağarım. Deyirəm, yaxşı ki, kətdə səndən bir yerdə olmuşam, ey, qonşu olmuşuq. Heç olmasa görmüşəm səni hər gün. Nə tərsən, necəsən. Elə orada nə tələydin, burada da eləsən. Valla. Sən bu ağılından heç vaxt qabağa gedəməyəsən. Bəs də, yaxşı, qutar görə, yə. Bütün fikrim qaldı bu Zeynəbin yanında, yə. Mama, yə. Görə nətər oldu. Neynədilər, nə qardılar? Neysə, dur. Ayağa hazırlaş. Amma mağa bax, qaqa. Başa dönün. Ma ilə gəlir ki, ma ilə gəlir ki. Bu, Məmməd ki var, ha. Qəddar Məmməd kişi. Zeynəbin tərəfi saxlayacaq. İndi nə qədər olmasa, dədəsi ilə dostlardan, ha. O, sənə ilə gəlir. Bu Məmməd var, sən öl beyni çönənlə tanışdınır, heç kim tanımır. Özüm mən... Düz deyirsən, qaqa. Mən belə baxaram ki, Məmməd də deyəsən cavanlıqda sənin kimi olub, ha, qris olub, ha. Sənin kimi dənə puldan söhbət düşəndə dostlarınıza tanımır, qəpiçilik eləyirsən. Mənim beynimi çöndərmə. Dur, hazırlaş yavaş-yavaş, çıx gedək dərsə. Sərf eləmədə, sərf eləməyəndə... Az qalıb. Olmayan boş beyni çönür. Yaxşı, duraq, geyinək, cəhənnəm olaq, gedəyə. Pah.
otaqdan çıxanda yer yığışdırarsan, sonra gedərsən. Doğrudan. Başqa nə əmrim var? Bir də yaxşı etmişdi. Gələndən sonra dərs stolunda birinci mən dərslərimi eləyəcəm. Sonra eləyərsən sən, eləyəcəm. Ay qız, əlbəttə. Gələndən sonra birinci mən özümə baxım eləyirəm. Bu axıldım qəşək qız. Göy, biz özümüzə baxmırıq ha. Biz çəkini yaxı. Parıldamaz mənim üçün. Ağız mənim, dil mənim, özüm bilərim. Səndən icazə almayacağım ki. Sən yəqin ki, məndən sonra çıxacaqsın. Bax da, vaxtın olsa mənim yerimi də yığışdırarsın. Dedim axı, yığışdırçı. Bu sanda. Bu san. Geyinib tıq-tıq xanım kimi tıq-tıq-tıq. Üstü bəzək, altı təzək. Görüm. Bu adam nə xəbər? Gözlə görsən bilə. Ha? Kimi deyirsən ağa qaş? Hələ 1000 dəfə soruşmuşam, 1000 dəfə də eyni şeyi deyirsən, eyni sual versən mənə. Bəsdir də. Vaflı gəlirəm. Ha, ula deyirsən? Hı. Ha, yoxdur xəbərim. Səhər hələ həndə açıldı da dayan da bir 5 dəqiqə. Nə var ha? Sənə vacib olmaz özümə. Abra bax. Dəqla. Sən nə etsən, şey çuman dolmaz. Hələ. Sən adam deyilsən. Allah haqqını çıxardırsan, ha, çıxıb gecəm ha. Çıx get də da, xoşun deyil qalmaqla. Nə bax bir. Çıxıb gecəm abdan, onsuz ki, sağa görə mənə qayıbləmdə yazıdı bir qıraq. İndi heç sənə getməkinə. İndi Brezəndən nə, öbür şeydən, nə deyil, dekanatıqdan zatdan. Zakaz gəlcək, ola apararsan, sonra hara gəlsən gəlir. Hə, nə danışsan sən, qayıb düzüdür, deyil mi, sağa görə? Valla, mən sən, mən sən burada məcbur saxlamamışam, onu bilginə nə. Mən sən məcbur saxlamam, xoşun deyil, çıx get deyil, dələ. Həblə baxanda düz deyilsən, məcbur saxlamamışam. Qayıbləyəm də düzüldü. Sən o dilin var, o dilin. O dili o cırarıq olsun sənə. Sən o dilin mənə yoldan çıxardır da, nə qarım ki? Oh, atalar misalı var, qayıblərə görə deyirəm ağında. Deyir, islanmışın yağışdan nə qorxusun. Xayş eləməyəm, sözünü təkrarlayın. Sən sözün artan o da. Atalar sözü deyirəm sənə. İndi mən də nə vaxt atalı deyəm, bala. Yaxşı. Məlbəttə ki. Əblə geçsə, səndən də çoban olacaqdır, məndən axı. Qoy zariyyat ki, gözləyib nə daha, nə qarım ki? Yadımda qalır, ha. İndi taxıcam zəhət ki. Aynı axır gəlicək, mənə üçün işıq pulu, ya. Onu da hesablayacam, amısın, ya. Mən söylənmə, mən söylənmə. Sənə borlu 125 mal düşür. Mənə kapeşlik adam sənə. Sən baxansın. Bax. Sən sən olun məndə mən. Sənə xoş danışam, alınmı. Mən nə eləyim böyle? Hədi taxta da. Adaptor heç bilən var qoymuşam ki. Bax da. Özə lazım olanda tapırsan, nə oldu indi mal lazım, tapamırsan. Telefonu bir köpülü deyir, ala, ala. Zarətdə miqat eləyir, yandır, miqat eləyir, yandır. Heylə yığır da, zarət. Mən dönə söyləyəm. Ha? Zabatçıqo eylə, da elə bil ki. Azman baxır, sən indi nağarasın. Nətər eləyəsiniz, nağarasınız bir qızla. Ay, bilmirəm, bilmirəm. Zulə getdik, bizi qoydu belə problemlərin içində. Nə lazım idi bu qız? Ay, da, yaxşı da, yadıma salınma da, ürəyim sıxılır axı. Azman baxı, bu qızın adı nədir? Ha? Neydi ha? Hə, sevincdir. Yeah. O birisi korpusda oxuyurdu. Orada tək qalmasın deyə yataqxanada gətirdilər mənim otaqma. Az bir dayan görməyin. Sən bunları nətər öyrənmişsən? Bu qız gələn gündən indiyə kimi siz boğuşursunuz, itlə pişik kimisiniz. Dəyən barışmışsınız, az. Barışmışım. Bu Krisə Süleyman da gəlib bizə qoyun alacaq, kəsəcək. Çətin, çətin, çətin. Doğrudan çətin. Nə barışmaq səndə? Axşam mamasına telefonla danışırdı. Orada işdir. Deməli, bunun maması da var. Yaxşı qız yandı. Sülü! Dədəmin canı deyirəm, qəşək qızdır, ha. Ay, hayasız olsa da,
Vidi fasolu əladır. Bəsdir də, sən də mənim mamam kimi bütün gün ancaq qız bəyəndirməklə məşğulsun. Hə, biraz kişi ol da. Allah sağ qurban olun, mən nə günah eləmişdim ha. Deməli Zeynəb, ha deyirəm ki, buna yaxşılıq eləməyim. Az yadından çıxır eləyirəm mən ha. Deyirəm Sülü, Sülü babamın görünə and olsun. Sənin kimi nankor, sənin kimi çörək dizinin üstündə olan, sənin kimi ha ho, ay, nankor adam, nundar adam yoxdur da yer üzündə. Az düz demirəm Zeynəb. Deyirəm bu səydi, sən ondan betər səysəni. Bu heç də nə? Mən nə hayda, az nə hayda. Fikirləşirəm ki, nə tərinin bu sevinc çıxsın getsin də otağımdan. Bilmirəm nə. Zeynəb, ha. Bu lalədən sonra bu ifriti, üzr istəyirəm, ifritəni otaqdan qavalamaq heç də asan da olmayacaq, ha. Ha? Nə qarıq bu? Bunu qastım aliyyətən otaqdan. Amma, ətəl. Dayan, ya. Niyə qaçırdırsınız ki? Adam kimi elçi göndərində. Ay bala, ay mındar, ay xəstə, ay bəb niyabəl, ay nə olursa, nə danışırsan? Fikir verir. Nə olmuyorsun? Julian yanında da hələ ki. Nə dediyimiz heç başa düşmür. Hər şey başlayaq başa düşür. Julianı sağ getməyəydi görmə. Su mənə verdi. Alal Krisa. Halal halal haramın olsun. Ya istəmirəm, təpənə dəysin. Onsa sən almamışdın. Verəcəydim də, pul verəcəydim ki. Cərək üstə cəhənnəmə də dalınca, ya. Minnət qoymağına bax, ya. Hər tələbə bu məkan tanış, burada tapmışıq necə dost tanış. Gecə gündüzlər keçirib yan-yana, bu məkanda adı da yataxana. Az arada mənə kömək elə. Kitabların tozunu alaq da. Hə, az bütün tozda əlində tozum. Qubları yığın. Az sən mənə bax, hə? Şey, sənin yerinə kim köçüb otağa bilmirsən? Az, bilmirəm. Amma bir onu Allahdan arzu eləyirəm ki, o qız məndən də betər günə qalsın. Zeynəbin başına onu atsın, Zeynəbin başına bir dənə tük qoymasın. Onu dörəndə tikana beləcək, tık, tık. Rəm sakitləşəcək də, ha? Az səndən bəyən betəri, səndən həyası var. Başa düşmədim, az. Hə. Həyasız mənimlə mənada deyilsən. Az onun bəyin mənasıdır, sən ciddi-ciddi sual verəm də. Az, onun iki variantı olur. Hə, nədir? Həyasız qadın nədir ona? Biraz şirin çıxır da belə. Amma bir də vur həyasız, elə deyəndə biraz belə təhqir kimi çıxırdı o. Az yaxşı sanam, onun pis yaxşı mənasıdır var. Ay, başa saldığında sən sən kimi tüqoya xeyri yoxdur, haradan başa düşəcəksən? Az yaxşı, hə, sən ala, sən deyəndə. Az deyək, Seyfuşqanı. Az sən demişəm, onun adı çəmə, sən ağzın bu ağzın. Allah vursun sənin ağzından. Şey, faldır da, deyən kimi haradasa bir çıxır, bir çıxır. Amma yaxşı gələk yoxdur buralarda, rahat işimizi görə bilərik. Amma ki, gəlsə də sonra da kömək eləyə bilər əslində bizə. Az nə elə deyirsən, gül kimi oğlandı, sən də ərtifon elə deyirsən. Onun gül ilə vursun, sən elə onunla bərabər. Az mənə niyə? Hə, burada olsa Allah ki, izlə. Az sənə vursun, mənə niyə vurur? Dəldi qızı. Burada da şimdi. Sana polkovnik bağışlayım, bu günler sonra önemli məlumat verə bilməyəcəm. Demişəm ki, polkovnik sözünü yığışdır, mən zabit deyiləm. Mən belə dedim ki, biraz nizam insanlığı da, belə sikret agent pasan olsun, ona görə. Üfət, öz işinə məşğul, teatr çıxartma. Bura bax, sənə demişəm ki, o qızın atası mənim dostumdur. Ona söz vermişəm, gərək sözümün üstündə durum. Ona görə də nəzarət eləmək lazımdır. Valla babam etdi, bir şey deyim də üstə də, mənə belə gözləmişsin, amma ki, bunlar hələ bir hiss edirlər. Bak, elə ki, siz büfətdə söhür, bunlar gəlib eləmir. Özümün. Yaxşı, mənim işin çoxdur, sən nəzarət elə. Yox, mənə vaxt, bak, bir əsabir eləyəndə, gələcəl elində orada olsa, bak, gələcəl özə, girdilər səhəri, qəfədə zatdı yanlarını. Şəhə, təşkil baxıyım.
Ömür bu vəfalanır canəri. Bugün aşaq. Yaxşı. Mən gedirəm. Sən nəzarət elə. Bildin? Yaxşı, yaxşı. Narahat olma günə. Mən soğan kimi deyəcəm. Özlə, sənə min kələ demişəm. Mamed yox, Məmməd. Sən qür, baba, mən dinmə belə yatıb da qür, Məmməd dinlə. Yaxşı, nə deyirsən de? Məmməd deyirsən, Mamed deyirsən, Polkovnik deyirsən, nə deyirsən de? Amma nəzarətin üstündə olsun, yaxşı? Ağlı cana bayar, bir də bayar. Nə oldu, Vəsili? Təkini atırmısan? Haradasın, ha, Züli? Züli Amerikaya getmədi. Kəş getməzdi. Nə də, Züliyaya vurulmusan? Bilmirəm ki. Özünə gələk. Nə də, nədir, nə olub, hə? Nə də, niyə qışqırsan? Səy sənə. Bir gəlimizə xəbərlə, hə? Xəbər elədim də, soruşdum, niyə tək oturmursan? Biz nə bilmiş, sinifdən çıxmaq istəmədik. Nə də, dostanı səni tək qoyub gedib gəzməyə. Ə, səy səy danışma, aşağı çıxmıram, büfetə çay içməyə. Biz deyirəm da, sən də özünə bir qız tap, mən də özümə bir qız tapım. Gedək gözək, sən də heç olar sayma. Qaqa, mənim beynimi xarab eləmə, aranı qızışdırma. Başa düşdün? Get, qaqa. Günah məndədir, sağ yaxşılıq edirəm. Qaqa, get. Ə, dur, get, hə? Buna bax, nə bax sən, hə, buna bax. Sual işarəsini oxuyuruq. Az, mən baxıb, bayaqdan fikirləşirəm. Şünü babamın görünəndə olsun, heç də tapan biləməyi. Yaxşı fikirləşmirsən də, biraz beynini işə sal, nə olar ki? Xayiş eləyirəm. Az, mən bax. Hə. Qabağa bax, hə. Bana yaxşı eləyəm. Durub, insan udurub, sabi kəllə qalacaq. Hə, mən bax, hey. Bəlkə sülünü çağıraq. Nə çıxsa ondan çıxacaq, hey. Hə, yox, hey, yox. İndi sülü hələ Zülyan dərdindədir. Gəlib oturub yenə burada Zülyü deyəcək. Lazımdır. Düz deyəsən, az. Başqa nə vara bilər ya? Onu bilirəm ki, el eləməli ki, bu özü öz ayağına cəhənnəm olub getsin. Özdə mənə bax, hey. Gərək elə bir ideya fikirləşə planlayacaq ki, Məmməd kişi bilməsin. Məmməd kişi bilsə, bu qız bizdə şübhələnsə, bizim evimizi yıxacaq. Hə, Məmməd kişi bilsə, avtomatik dədəm də biləcək. Dədəm də bilsə, sən mənim üzümə səs qalasın. Bu Allah uzaq eləsin, az. Qulağını daşan, Allah uzaq eləsin, az. Ha, mənə bax, hey. Gəl bir eləyək də, ha. Bütün qızlar sandan qorxur, axı, düzdür. Onun otağına istan buraxaq. Xəstəsən sən? O mənlə bir otaqda qalmır. Və mən neyəcəm? Ağırlıqda. Sən də qorxursan istanla. Başa düşmədim. Özün deyirsən ki, bütün qızlar. Bütün qızlar. Mən erkək adam sənin üçün. Mənim erkək sevgilim. Başqa şey. Dedim sən kənddə böyümsən, kənd qızsan da. Nə bütün günü malqara ilə, qoyunla, quzu ilə oynayan qızsan. Nə bilim sən də qorxasın. Xəstəsən, valla xəstəsən. Sıçanın kəndə şəhərə nə dəxli var? Nə bilim, az onda, nə bilim, başqa variantın var, denən onu eləyək. Ayə. Ha. Əslində, mən yaxşı bir şey fikirləşmişəm. Gələ. Amma gələ kömək eləyəsə, tək. De görək, mənə, de görək, ha. Elə bir bu, Allah vurmuş var, ha. Qorxacaqsanı bu, cindən ruhdan qorxur. Axşam derim, otaqda səs salaq, elə bilsin ruh var, çıxsın, geçsin. Az dəqiq qorxacaq onunla. Qorxacaq, qorxacaq. Özür cin kimi qız deyə onun. Ondan narahat olmayı. Ha. Kömək eləyəsiz. Az eləyək. Mənə baxıb, bəs yaxşı, biz otağa nətər girəcəyik gecə vaxtı. Deyirəm, o ağıl səndə elə belə deyim, yetir, nə bilim, girməyəsən otağa, qapıdan arxada səs salasın. Dəqiq. Hə, bəs eləyəcəm. Az yaxşı da nə qarıq da, axşam yoxlayarıq da görək nə çıxır. Yaxşı olacaq. Səndə də ağıl olur, ha, hə. Mənim, nə edirsiniz? Nəyin lazım, nə edirək? Səylər qırılsın. Yer yerə işinə məşğul, hə. Gələ bilə gəldim, maraqlağım da. Qanı qazlar eləyirik. Heç də kərin qıyım. Masuliyyəti. Bunun vidinə taxılır, bunun lijiminə bax, hə. Qibətçil arbatdan betərdir. Hə, kömək eləyirsən? Eləyəcəm, narahat olun. Gəl. Danışdıq, ha. Öz əlimi sıxma. Öz əlimi sıxma, dur. Bir kardeş, kardeşi var hayat. Qaqa,
Sağ qurban olum. Bax, əhbını yığışdır, bu qaşmır. Nə ola? Ayə, sən heç sad eləməyə sana. Dədəmin canı düzdürəm. Durasan qıraqda, baxasan. Gördün kimsə gəlir, tez gəlib mənə deyəsən, nənə. Bütün işləri mən özüm görəcəm, ey, ə? Qaqa, nə inirsən elə, ged özün gör, mənim bu işə qatma. Ziblə salma məni, sən canım. Sağ qurban, narahat olma, burada ziblə düşmək yoxdur. Amma kömək elədən, nə olar, ə? Sən indi uşaqlıq dostuna əbana yığışdıq, nənə. Uşaqlıq dostuna kömək eləməyərsən, ə? Nəcə, görə, vəfadar, vaxtım yoxdur da, deyirəm. Bunu sabaha çatdırmalıyam, olmur, alınmır. Başa düşsən çatdırmalıyam bunu. Sən nətər adamsan, ə? Nətər insan sənə, səndə ürək deyil, daşdır, dəmir də, dəmir də, nə olar? Ədib, bəsdir də, bir dəqiqə sənin ağzımı tükəcəm bundan, bəsdir də. Yaxşı, yığışdı ya buna, Elza Seyidcan olub mənim üçün burada. Buna bax. Kömək edənə nə olar, ə? Valla sənin heç nə yoxdur, ə? Hamısını özüm eləyəcəm. Neyini mi mən? Ay, narıq durursan orada, mən gedirəm yavaşca orada, səslər çıxardıram, qorxuduram da. Kimsə gəlsə, madənən qatım gizlənəm də, nə? Kim gələcək ki? Məmməd kişi hər an gələ bilər də, nə? Bayaqdan deyirdin ki, orada oturanda Məmməd çıxdı getdi və nə oldu qayıtdı, axşam vaxtı Məmməd nə gəzir bu yataqxanada? Hər şey əminəti tapırsan da, nə? Məmməd olmasın, qarolçu olsun. Qarolçu qəfil gəldi, çıxdı oradan. Nə qaracaq, ə? Qaqa, heç sad olmaz. Özüm elə heç sad olası deyil. Əsas Məmməddir, Məmməd də gedib. Bəs salam, koridorda heç kim yoxdur. Get, pus, səs çıxart, nə bilim, atdan düş, nə inirsən elə? İşinlə məşğul. Kömək eləmirsən, Maqaqa. Ay, bir dənə hədənəm, nə hədənən sevinim. Nə yazırdım, ey mən? Maa kömək elə. Maa kömək elə. Kömək eləmirsən, mə? Sən qardaşa kömək eləmirsən, hələ. Vəfadar. Sən indi qardaşını bu vəziyyətdə dəcə qoyursan, salırsan, qalidora qarolcu da gəlsin, görsün qardaşını, ə? Peki olasan, hə? Kömək eləmirsən, ma? Xayş eləmə, ömrümdə bir dəfə sahişim düşdü, mən biləmə, sən də ana ürəyi var, sən hə deyəsən, ma. Köməlisən? Dur da, bəsdir də, hə, yaxşı, yaxşı. Həmişə yarımçıq girirdin gözümə, indi bütöv girdin gözümə, sən qurban olaram, həmə. Səni bir öpəcəm, iyi. Bal, ne, bal. Sənin adın Zeynəbdir, hə? Hə, nə olub ki? Nə bilmə, Zeynəb. İstəyirəm bundan sonra biz yaxın olaq. Ən azından bir otaq yoldaşıyıq. Düzdür, mən bura gələndə biraz sərt gəldim. Mənə demişdilər ki, siz çox köbutsuz. Mən də özümü elə göstərdim ki, mənim biraz çəkinəsiz. Amma heç də elə qız deyiləm. Heç mən də elə deyiləm. Adım Sevinçdir, yəqin ki, bilirsən. Yaxşı da. Deyirsən, dost olaq, dost olaq. Amma düzdür, o bir oğlanlarla mən yəqin ki, sabah tanış olacam. Mən başqa korpusu oxusam da fərq etməz, ən azından yataqxana qonuşuyuq. Bax, sənə bir dənə söz deyim də, əslində sən onları bəyənmirsən də, qovaladın o dəfə. Amma çox yaxşı uşaqlar, dostluğa sadiqdirlər, mehribandılar. Əvvəl səndən qaba burada zülə qalırdı da. İnanırsa, bir dəfə də olsun onlar bizi narahat eləməyib, çox, yəni, narazılığımız yox idi. Oğlanlar bizi, Zülyanan məni, narahat eləməyibdir. Nə bilim, ey Zeynəb, biraz mən sərt gəldim. Yəqin ki, bundan sonra yaxşı olur. Gəl, az bir, gəl. Gəl, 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 bunlar nə qarlar, az bir. Gəl, ay, Vabli, gəl, sizdən danışırdıq. Nə varsınız, az? Biz daha dost olmuşuq. Dost olmuşuq, az? Siz düşmən olmaqdan, burada bir-birinizi qırmaqdan dost olmuşsunuz, az? Dost olmuşuq. Elə? Allah vursun, az sizi. Eşdirsiniz? Şünü babamın görünəndə olsun. Bu arvatlara etibar yoxdur, ha? Bu arvatlarda yoxdur, babından yoxdur. Gəl, ha, gəl, ha. Nə baxsan, ha? Çıx, ha.